12 sentyabr tarixində Azərbaycanda fəaliyyət göstərən 150-dən çox qeyri-hökumət təşkilatlarının təmsilçiləri QHT-lərə dəstək agentliyinin təşkilatçılığı ilə işğaldan azad olunmuş Şuşa şəhərinə qürurla səfər ediblər. Ziyarətçilər əvvəlcə Cıdır düzündə olublar. Şuşa şəhəri yaxınlığında yerləşən tarixən Cıdır yarışlarının keçirildiyi və Qarabağ xanlığı dövründə yerli Azərbaycanlı əhalisinin Novruz bayramını qeyd etdiyi ərazi olub bura. QHT nümayəndələri Azərbaycan, Türkiyə, Iğdır asılsız erməni iddiaları ilə mücadilə dərnəyinin və İravan xanlığının bayraqları ilə rəqs edərək unudulmaz hisslər yaşayıblar. Mənim üçün tarixi bugünə qədər onlarla media organlarına müsahibələr vermişim. Amma bugün verdiyim müsahibənin tamamilə fərqli bir tarixə, fərqli bir tarixə hadisəyə şahidir. Ona görə bu gözəl bir gündür və bu bizim zəfər günümüzdür. Bugün biz öz işğaldan azad olunan torpaqlarımıza, ayağımıza basmışıq. Burada hisslər artıq yəni hissləri izah eləmək mümkün deyil. Yəni, hansısa bir sözlə, hansısa bir ifadə ilə, hansısa bir cümlə ilə hisslərimizi ifadə eləməyimiz mümkün deyil. Mən deyərdim ki, buradan mən sizin media kanalınız vasitənizlə şəhid analarına, Qarabağ qazilərinin analarına, valideynlərinə baş sağlığı verirəm. Onlara şəhidlərimizin ruhu şad olsun, qazilərimizin Allah canını sağ eləsin. Onların sayəsində biz bu günləri bura gəlmişik. Biz onlara borçluyuq, onların valideynlərinin hamısının əllərini. Bugün mənim həyatımda deyərdim ki, bəlkə də həyata gələndə heç bilməmişəm sevinmək lazımdır, ağlamaq lazımdır. Yəni həyatı dərk eləyənə qədər. Ancaq həyatımda bundan artıq sevincli gün və gözəl gün bəlkə də mən təsəvvür eləyə bilmirəm. Yəni Şuşada Cıdır düzündə olmaq, Azərbaycanın bu gözəl hüsnkar torpaqlarında gəzmək, bir daha da bu torpaqlarda bizim belə rahat gəzməyimiz üçün şəhid olmuş qardaşlarımızın ruhuna Allahdan salam olsun, salavat olsun. Qazilərimizin canı sağ olsun. Allah təala müzəffər Ali Baş komandanımıza can sağlığı versin İlham Əliyevə ki, bu günü bizim üçün yaşatdı. Mən tam əminliklə artıq deyə bilərəm ki, əgər biz bu gün Cıdır düzündə isə, biz bu gün Qarabağ torpağını rahat gəziriksə, mütləqə biz bir gündə gələcəkdir. Və o gün uzaqda deyil ki, bizim doğulub bu başa çatdığımız Dərələrzə, Zəngəzur mahalında biz bu bayraqlarımızı açacağıq. Mən xüsusi olaraq bu gün buradan Asimlər Başqanı Göksel Gülbəyə salamlarımı çatdırıram. Ona görə ki, yəni Göksel Gülbəy də Asimlər Başqanı olaraq təsəvvür edin ki, bu illərini, həyatını Azərbaycanın işğaldan azad olunmasına, Şuşanın işğaldan azad olunmasına ictimai siyasi proseslərə cəlb etmiş bir şəxsiyyətlərdən biridir və düşünürəm ki, onun da bizim qədər sevinməyə haqqı vardır. Qarabağ Azərbaycandır, Türkiyədə canımızdır. Allah ölkə rəhbərliyini, Allah bütün mütərəqqi insanları və o cümlədən bu 44 günlük Qarabağ savaşında həyatlarını, canlarını qurban verən bütün şəhidlərimizin şad olsun. Bir amal var idi ki, ürəyimizdə Şuşaya gələk, gəlik Şuşada çatdıq. Deyək ki, o vaxtları biz çox gənc idik, uşaq idik, uşaq illərində burada olmuşduq. Sonra da ki, ermənilərə Allah lənət eləmişdir. Biz buradan çıxandan sonra burada heç bir deyək ki, daşı daş üstə qoymadılar. Ümidimizi deyək ki, heç qırmadıq, heç itirmədik inamımızı ki, bir gün bu torpaqlara qayıdacaq. Şükür, bugün buradayıq. Əslində bayrağımız burada bugün dalğalanır. Millətimiz, xalqımız bu günləri bayram keçirdir bu günü. Ən sevincli günümüzdür bu günləri. Şükür ki, illərdən sonra biz gəldik və Cıdır düzündəyik. Axırıncı dəfə burada Cıdır düzündə o vaxt ki, mahnı bayramı keçirildi. Bax, o vaxt hava soyuq idi. O vaxtları, bax, güllə boran olan vaxtı. Bax, bu Cıdır düzündə mahnı bayramı təşkil olunmuşdu. O mahnı bayramı sonuncu mahnı bayramı oldu. Onunla sonra da qutardı. İnanıram ki, bax, indi təzədən həmin bu Cıdır düzündə yenə də mahnı bayramları, festivallar keçiriləcək. İnşallah, hər xoş günümüzü biz arzu eləmişdik ki, hər tədbirimizi Cıdır düzündə keçirdik. Hər görüşümüzü Şuşada eləyək. İndi bax, biz o arzumuzu çatmışıq, indi yenə də burada yığılacaq, Şuşada, Cıdır düzündə tədbirlərimizi, görüşlərimizi burada keçirdəcəyik. Doğrudan da bugünkü günümüz
elə bir tarixi gündür ki, 30 ildən artıqdır biz torpaqlarımızı demək olar ki, mənfur erməninin tapdağı altındaydı. Bəlkə də düşünürdük ki, görəsən biz bu torpağa qayıda bilərikmi? Amma doğrudan da bugün, mən bu yaşımda və gördüm ki, doğrudan biz bu torpağa qayıtdıq. Bax, biz burada Şuşadayıq. Mədəniyyət ocağı olan, Azərbaycanın mədəniyyət ocağı olan Şuşadayıq. Cıdır düzündəyik. Mən yalnız bir o sözü demək istəyirəm. Cənab Prezidentimiz, sizə böyük təşəkkür bütün xalq tərəfindən. Bu həyatı, bu hissi ki, siz bizə yaşatdınız. Mən bütün şəhidlərimizə burada doğrudan da qanın bahasına, mən o qalan, belə o sıldırımları görəndə oradan qalxıb və burada bu torpağı azad eləmək, Şuşanı azad eləmək, bu nə demək? Şəhidlərimizi Allah rəhmət eləsin. Allah, bilmirəm, o şəhidlərin adını həyatı boyunca unutmamalıdır. Allah bütün qazilərimizə can sağlığı versin ki, oradan da onlar elə bir iş gördü ki, mən bugün onların anası, bacısı, bugün durmuşam Cıdır düzündə və Şuşalılara göz aydınlığı verirəm. İnşallah ki, inşallah. Bəlkə o bir bayramdan o qədər gözəl başa düşürəm ki, vətəni itirmək nə demək. Mənim ümidim var ki, həmin vaxt belə duruşum, inşallah ki, İrəvanlıda olar. Biz bugün o qədər gözəl bir xoş auradayıq ki, o qədər sevincin içindəyik ki, belə düşündükcə insan inana bilmir ki, bir il qabaq, yəni biz burada yox idik, artıq buradayıq. Və buranı azad edən şəhidlərimizə, əvvəl birinci Qarabağ müharibəsində burada rəhmətə gedən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Ali Başkomandanımıza uzun ömür can sağlığı arzulayıram. Ali Başkomandanımız Şuşanın fatihidir. Cümlə Azərbaycan xalqının ona həmişə ömrü boyu minnətdardır ki, bu torpaqlarımızın azad olunmasında bilavəsdə Ali Başkomandanımızın rolu, gücü dünya qarşısında əzmikar dayanmağı, bax, bugün bu torpaqlarımızın azadlığına nail oldu. Biz çox yaxındayıq burada, Göyçəyə yaxınıq və inşallah elə hesab edirəm ki, qarşıdakı bir ilə, iki ilə, yarım ilə bəlkə də biz Göyçəmizdə, Zəngəzurumuzda olacaq, Rəvanımızda olacaq. Allah bütün cümlə Azərbaycan torpaqlarının birliyini bizə nəsib eləsin, azadlığını nəsib eləsin, inşallah. Allah həmişə bizim millətimizə, bax, belə sevinçsiz günlər nəsib eləsin. Biz bura sadəcə ziyarət üçün gəlməyik, biz bura daimi yaşayan, məskunlaşan Azərbaycanlılar kimi gələk. Sizin hamınıza minnətdarım, təşəkkür eləyirəm ki, bugün bu gözəl günü, bu sevinçli günü lentə alıb efirlərə verəcəksiniz. Sağ olun, minnətdarım. Bəlkə də bu axşam biz hər birini sevinçlərim ki, yata bilmirdik ki, biz Şuşaya gedəcəyik. Şuşanın o gözəlliyin, o təbiətin mənzərəsin, qədim ilinin, qədim tarixini izləyəcək. Bunun üçün bir daha sizlərə də təşəkkür edirik. Sizlərimizin, inanın ki, bu Şuşanı almaq üçün, işğaldan azad etmək üçün çıxdıqları o cıdı, deməli, cığırı yolu gördükdə, o zəfər yolunu gəldikcə, biz fikirləşdik ki, bu İgidlər nə qədər əziyyət çəkiblər. Onların yatdığı, necə deyim, o torpağa qurban olun şəhidlərimizin. Onların sayəsində Müzəffər Ali Başkomandanımızın rəhbərliyi etdiyi şanlı ordunun sayəsində biz bugün buradayıq, alınacaq, gəlmişik, qalib ölkənin, qalib vətəndaşları kimi bugün gəlmişik öz torpağımıza, öz doğma torpağımıza. Buna görə də hər birinin qarşısında başlayıq. Bu günlərimiz sevincimizin həddi-hüdudu yoxdur ki, ona görə ki, biz Cıdır düzündəyik, Şuşadayıq. Siz bilirsiniz ki, Azərbaycanın ən, belə deyək ki, üzük qaşı olan bir Şuşa bizim günlərimiz. Artıq azad və firavan bir Şuşadır və biz burada gəzirik, havasını duruq. Biz bir daha burada şahidi olduq ki, bizim şəhidlərimizin qanı yerdə qalmadı. Çünki 90-cı ildən bəri biz şəhid verirdik. Artıq 2020-ci ildə biz bu şəhidlərimizin qanı bahasına torpaqlarımızı azad etdik və bu günlərimiz siz bildiyiniz kimi Şuşada, bu Cıdır düzündə beynəlxalq festivallar, bütün tədbirlər hamısı Şuşada həyata keçirilir və dünyanın gözü bu günlərimiz Şuşadadır. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin və onlar bilirlər ki, bu günlərimi nə üçün döyüşüblər. Bu gözəl bir mənzərə, dünyaya bir pəncərə olan bir mənzərədə bu günlərimi Azərbaycan xalqının firavan gəzməsində birbaşa onların
əməyi var. 30 il işğal altında olan Şuşa şəhərini xəyal edirdik, arzu edirdik ki, nə baxsa Şuşa şəhərini işğalımıza dedik, buraları gələk, görək, istəyərdik. İndi bugünkü bu gəlişimiz, bu arada gəzintimiz bu Şuşa şəhərini, Cıdıq düzündə bizim olmağımız, bizim ən öndə tutduğumuz arzuydu, biz bu arzuya çatdıq, bu arzuya bizi çatdıqan bu sevinci xalqımıza bəxş edən Ali Baş Komandanımız başda olmaqla müzəffər olduğumuza təşəkkür edirəm. Buradan İrəvanlılar Şuşada, Şuşada Cıdır düzündə İrəvanlılar mesaj verirlər. Hədəf İrəvandır. Hədəf Zəngəzurdur. Hədəf Zəngəzurdur. Hədəf Bedvasardır. Türkiyə candır. Sonra Şuşa şəhərinin mərkəzi meydanında yerləşən və şəhər ərazisində tikilmiş ən qədim məscid olan Yuxarı Göfər Ağa məscidi ziyarət edilərək orada dualar edilib. 1768-1769-cu illərdə inşa edilən bu məscid işğal dövrü zamanı erməni vandalizminə məruz qalmış məscidlərimizdən biridir. Səfər zamanı QHT təmsilçiləri təmir bərpa və yenidən qurma işlərindən sonra açılan Molla Pənah Vaqifin Muzey Məqbərə kompleksini də ziyarət ediblər. Biz də Öndər TV redaksiyası olaraq bizlərə yaradılmış bu şərait üçün təşəkkürümüzü bildiririk və həmişəki missiyamızı burada da davam etdik. Belə ki, kanalın təsisçisi Şuşada olan Qala Çörək evindən şəhid ailələrinə gətirmək üçün 150 ədəd çörək aldı. Şuşada igidlərimizə baxın, igidlərimiz Şuşada Şuşa çörəyi pişirirlər və bu çörəklərin hər biri Öndər TV-də həyat yolunu işıqlandırdığım şəhid ailələrinə aparacaq inşallah. Çünki onların övladlarının, balalarının və atalarının ailə başlarının hesabına bu Şuşanı azad eləmişik. Bu Şuşada hal-hazırda həmin çörək salonunda bu çörək istehsal olunur əskərlərimizə və bura gələn qonaqlarımıza təqdim edir. Bu ən birinci başlığı bu çörəyi şəhid ailələri yeməlidir. Bir görə bu çörəyə onları aparmaq lazımdır. Bundan gürür, duyuzu bir nə ola bilər? Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətənimizə şükür olsun, Ailə Baş Komandanımız bu işləri bizə yaxşadılar. Biz Türk milləti olaraq, biz Azərbaycan xalqı olaraq biz barışın elçiləriyik, savaşın yox. Amma bizim torpaqlarımıza göz dikərinin gözünü tökməyə hazır olan bizim igidlərimiz var. Bizim üçün fərqi yoxdur. Qadın olsun, kişi olsun, bizim millətimiz bir bütövdür. Hər biri lazım olanda əlinə silah alıb öz torpağını qoruyacaq gücdədirlər. Və bizim elə bir Ali Baş Komandanımız var ki, dünyaya barış gətirəcək bir Ali Baş Komandandır. Biz fəxr edirik Ali Baş Komandanımızla, biz fəxr edirik Azərbaycanın müzəffər ordusunla, şanlı ordusunla, biz millətimizlə fəxr edirik. Elə bir hissdəyim ki, bu hissi sözlə ifadə etmək çox çətindir. Biz tariximizi burada tədbirlər keçirilməklə yaşadacaq, tədbirlərimizlə yaşadacaq, festivallar keçirəcəyik çoxlu, konferanslar keçirəcəyik, tarixi görüşlər keçirəcəyik, bütün dünyanı buraya dəvət edəcəyik, tək Türk dünyasını yox, o gəlsinlər, görsünlər ki, biz Azərbaycan igidləri, Azərbaycan xalqı necə də barışçıl bir xalqdır, yəni sülhsevər bir xalqdır və biz bu bölgəni, mədəni tarixi bir qoruq kimi, eyni zamanda turistik bir bölgə kimi də bütün dünyaya
Azərbaycanın insanlarını gəlib görməsini arzu edirəm bu cənnət məkanı. Var olsun millətimiz, var olsun prezidentimiz, var olsun dövlətimiz. Biz bugün çox xoşbəxtik ki, Şuşadayıq. Mən heç Şuşada olmamışam. İlk dəfədir Şuşadayım və çox qürur hissi duyuram. Ali Baş Komandamıza öz təşəkkürümü bildirirəm. Şəhidlərimizi Allah rəhmət eləsin. Bugün bu bizə sevinç hissini yaşadı və biz hal-hazırda Şuşadayıq. Bir il öncə heç bir zaman təsəvvür etməzdik ki, biz Şuşaya gələcəyik tez bir zamanda. Amma bir gün bizə qismət oldu və Şuşanın işğaldan azad edilməsinə baxmayaraq, çox bir qısa müddətdə Şuşa daha çox inkişaf eləyib, yeni dən qurma işləri görülüb. Biz Göhərağa məscidində olduq, möhtəşəmdir. Yəni ermənilər həmin məscidi çox pis günə qoymuşdular, amma biz gəlib bu günləri gördük ki, yenidən qurma işlərindən sonra necə də gözəlləşib və biz fəxr eləyirik ki, biz bugün Şuşaya gələ bildik, bizim başımız dik, alnımız təmiz və başımız uca gəzə bilərik. Bu günlərin biz qeyri-hökumət təşkilatları dövlət dəstəyi agentliyinin təşkilatçılığı ilə Şuşaya səfər elədik. Sevincimizin həddi-hüdudu yox idi. Hisslərimizi ifadə eləmək üçün sözün gücü çatmır. Nə deyə bilərik? Həm kövrəldik, həm ağladıq, həm sevindik, həm oxuduq, həm oynadıq. Şuşanın havasını otduq, çörəyini yedik. Bir insan həyatında bu qədər xoşbaxt ola bilərmiş. Yəqin bugün hiss elədik onu. Şuşa Azərbaycanın mədəniyyət incisidir. Şuşa uca dağlar, Şuşanın dağlarının başı dumandır. Doğrudan da Şuşa bir başqa aləmdir. Mən həyatımda ilk dəfə də Şuşada oluram və hər zaman uzun illər düşünürdüm. Mən necə olub ki, indiyə qədər Şuşaya bir dəfə də olsun getməmişəm. Amma bugün həyatımın, deyərdim, ən gözəl gününü yaşadım. Bu gözəl günü bizə yaşadan Ali Baş Komandanımıza, müzəffər ordumuza təşəkkürümüzü bildiririk. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə Rəbbimdən can sağlığı istəyirik. Təşəkkür eləyirik. Var olun. Vallahi billahi bir elə bir xoş təsirətdir ki, onun sözünü ifadə etmək çox çətindir. 1992-ci yanvar 26-sında bir dəfə məğlubiyyətli bir döyüş alındı. Bizdə orada döyüşlərin heç bir günahı yox idi. İki vəsəfələ biz özümüzü vaxtmağı saymadık. Amma bir şükür olsun, altdan yüksək daş altdan düşüşüyə gəldik.